Karveldi və qədəm məbalı. Buyurun, gözünüz aydın olsun. Prezident İlham Əliyevin aprelin 6-sında imzaladığı məhkum edilmiş bir sıra şəxslərin rəf olunması haqqında sərəncamın əsasən 4 saylı qadın cəza çəkmə müəssisəsindən də 8 nəfər azadlığa buraxıldı. Məmlikdə isə azadlığa buraxılan 176 nəfərdən 11-i qadın məhkumlardır. 4 saylı cəza çəkmə müəssisəsində azadlığa buraxılanlar arasında ən çox 11, ən az isə 3 il cəzası olan məhkumlar var idi və onların bugünkü sevincinin həddi-hududu yox idi. 7 il cəza almışdım, indi 3 il 3 ay üstümdə gedir. Bundan sonra da heç nə planlaşdırıram ki, səfərlərimizə yol verməyək. Heç bir səfər, anaçımın, anaçımın övladlarımızı başımıza yığıb öz işlərimizlə məşğul olaq. Bir daha belə səfərlərə yol verməməyə. Demək olar ki, 7 ildən çoxdur ki, siz 4 divar arasındasınız. Həl. Heç düşünürdüz ki, əf qərarı çıxacaq və bundan sonra sabayı... necə keçdi o 7 il? Çox ağır. Qeyd edək ki, ümumilikdə 176 nəfər azadlığa buraxıldı. Onlardan 2 nəfər ömürlük azadlıqdan məhrum etmə cəzasına məhkum olunmuş şəxslər idi. Biri 20, digəri isə 25 il cəza çəkib. Bundan başqa Nardaran hadisələrinə görə həbs olunma 2 nəfər də əfə düşüb. Əfə olanlardan 25-i nəqliyyat hadisələrinə görə azadlıqdan məhrum olunandır. Dövlət başçısı bu sərancamı dünyada koronavirus infeksiyasının yayılması ilə əlaqədar yaşına və səhhətinə görə xüsusi qayğıya ehtiyac duyan yaşı 65-dən yuxarı olan məhkumların və onların ailə üzvlərinin ona ünvanlanmış əf hakkında müraciətlərinə baxaraq məhkumların sağlamlıq vəziyyətini, cəza çədikləri müddətdə davranışlarını nəzərə alaraq imzalayıb. Xatırladakı əf olunanlar azadlığa buraxıldıqdan sonra xüsusi karantin zonalarına göndərildilər.